Musa peyğəmbərə bir nəfər yaxınlaşdı. Dedi: "Ya Musa." Dedi: "Bəli." Tövbə elə düz anvuz. Elə düz deyək. Dedi: "Ya Musa." Dedi: "Bəli." Dedi: "Bir dənə hacətim var, necə alım Allahdan?" Bugün ikinci yolunu deyirəm mən sizə. Bir, birini dedim yadda saxladınız. İkincisini deyirəm sizə. Hacətim var, necə alım? Musa peyğəmbərin cavabı. Dedi: "Fulan kəs." Dedi: "Bəli." Dedi: "Gördüm bir günahkar. Bir günahkar çəkilib bir guşəyə. Tövbə eləyib, özünü danlayıb, ağlayır. Tut onun ətəyindən dinə sənə dua eləsin. O dua eləsə qəbuldur." Sən demə, özünü danlayan insan nəyə gözünü xilas edir? Başqalarının da duasının qəbul olmasına bir şərait yaradır. Açılıb yerin göyün qapıları. Gör, nə qədər insan hansı həddə gəlir çatır? Hansı həddə gəlir çatır? Davam edeyim də, yorulmamışsınız ki. Bir 5-6 dəqiqə davam eləyək. Baxın, müalicənin yolu nədir? Yolu nədir? Danlamalısınız dedim, danlamalıyıq. Danlamalıyıq demək, parçalana bilərik, sağala bilərik. İndi yolu nədir? Yolun deyirəm sizə. Ümumiyyətlə, necə idi vəziyyət? Vəziyyət budur ki, bir nəfərdə istedad görmüşəm. Niyə onda o istedad var, məndə yoxdur? Bir insanda xüsusi bacarıq görmüşəm, niyə onda var, məndə yoxdur? Bir insanın görəm hafizəsi güclüdür, zehniyyəti güclüdür, niyə o elə mən belə deyiləm? Nə yarandı? Həsəd gəldi, yaranmağa başladı. Bir var, deyirəm ayarlar, daha özün bilərsin. Bir də bu həsəd. Bunun mənası nədir? Deyirəm, ondan uzaqlaşsın. Nə baş verir bax bu halda? Bu halda iki şey yaranır. Bir, ya mənası budur ki, belə deməliyəm ki, buna bu istedadı, bu bacarığı, bu hafizəni, bu zehniyyəti ona Allah verməyib. Ya belə baxmalıyam məsələyə, bunu kim verib? Ya belə baxıram, Allah verməyib. Nə uzu billah və nəsə təcrübə, kim verdi ona məqamı? Dürüst məqamdan söhbət gedirəm. Ya da deyirəm, yox Allah, mən demirəm ki, sən verməmsən, sən vermisən, düz eləməmsən. Ona verməyədim, mənə verəydim. Bu da pisdir, o da pisdir. Bunun hədisini yazmışam. İmam Sadiq buyurur: Əl-həsəd əsluhu min əmiyil qəlb. Həsəd budur ki, bir, gözlü kör eləyər. Görmərsən ki, o istidadı ona Allah verib, o bacarığı ona Rəbb verib, o zehniyyəti ona bizi yaradan verib. Onu görmürsən. İki, və cuhudu fəzlillahi ta'ala. Görürəm o verib. Amma niyə verib? İnatkarlıq eləm Allah. Nə, niyə verib? Məsum görün davamında nə deyir? Deyir: Və huma cənahani lil kufr. Bunlar ikisi də küfrün qanadıdır. Ya deməsən Allah verməyib, ya verib səhv verib. Məsum imam belə buyurur. Bu ikisi də küfrün, kafir olmağın qanadıdır, qanadı. Məhv olar belə insanlar. Məhvə tərəf gedər belə insanlar. Ona görə ayəb hədisə baxın. Peyğəmbər buyurur ki, Allahın neymətlərinin düşmənləri var. Dilə, ya Rəsulallah, Allahın neymətinin düşməni olar. Dedi, bəli. Dedi, o kimdir? Ayə dedi Peyğəmbər birbaşa. Yəxsuduna ələn nas ma atahumullah min fəzlihi. Bəzi insanlara Allah neymətlər verib, bəziləri həsəd edir, dözə bilmir, partlayır. Dözə bilmir. O əslində acığı Allaha tutub, ha, səndən çıxır. Sən bəhanə olmuşsan. Onu biraz dindirsən qəşəyin, deyəcək, niyə də mən səndə problemim yoxdur. O niyə verib sənə bunu? Deyə benim evdə da gücü satmır Allaha desin. Allaha deyə bilər bunu. Bizi zəif görür sənə, mənə deyəcəkdi onu. Nə var ki, bunu deməyə? Ona görə ahədisdir ya bu. Düşməndir neymətlə. Nəinki düşməndir sənlə. O Allahın verdiyi neymətlərlə düşməndir. Əgər son sözlərim həsəddən özünüzü uzaqlaşdırsınız, hələ malisi davam edir, deyəcəm, bugün necəm bunu demişəm, bu fikirlərimizi düzəldim, adam ah, xəcalət çəkərdi, Allah, niyə düz, niyə vermirsən, bu bir, bu da pisdir, sən verməmsən, bu da pisdir, ilişdiyi qaldığı da bir dənə nöqtədə, o verib, indi bunu həll eləməli, birliyi vermirsən, indi gələk özümüzü islah edək, burada ilişdik, indi burada necə çıxacaq, o gələn cümədir. Hələ ki, buraya can gəlib çıxmışıq ki, biz səhv eləyirik, əgər eləyiriksə. Amma bir dənə burada qalmışıq ki, olmur da, necə eləyək ya Rəbbəlanı, bunu deyəcəm. Gələn cümələr narahat olmayayım. Amma bir kəlməsi söz deyim. Bunun bir dənə xüsusiyyəti budur.
Əgər siz bunu özünüzdən uzaqlaşdıra bilirsiniz, Allah dostları sizi tapar. Həsədə özünüzdən uzaqlaşdırın, Allah dostları sizi tapsın. Elə bir dostlar ki, əlinizdən tutsun, Allaha qovuşdursun. Hardan deyirəm, bu da son hədisim. Bitdi bugünkü çıxışım. Allahla danışır, kim danışır? Musa Peyğəmbər, Kəlimullah. Yunaci, münacat edir, Rəbbəhu, Rəbbinə. Bir dənə qəşən ünsiyyət yaram. Sən Allah, bir dənə sənə söz deyim. Elə bir nəfər tapmısan, hə? Öz aramızdır, belə çox istədiyin adamdır. Ona söhbət edirsən, bir də gəl qırağdan səni çağırır, bir dənə gəl var, deyirsən, bir dəqiq deyanda gücünə tapmışam kişini. Hə? Kimdir ondan ayrılan? Məsələn, bir də imamla görüşmüsən, söhbət edirsən. Biri qırağdan səni çağırır, o da, sağ ol, keç o yana danışıram da imamla. Bunu qiyamətdə görəcəksiniz, bəzi insanları, mələklər tuta-tuta əlindən məcbur cənnət aparıcılar, ayədir, zumərən. Məcbur büsün, niyə? Hədisdir bu, deyir. İmam Hüseyni qiyamətdə görüblər, başlayırlar söhbət eləməyə. Mələk deyir, girmir, sən cənnətə deyən söhbət edirəm. Biraz keçir mələk yenə gəl, gəl, keç, yox, söhbət edirəm mən. Axırda güclə mutlu apalla cənnətə. Deyə bildim, yenə gətirdim bunu hara? Allaha. Allahla danışırsan, münacat edirsən, heç kəs yoxdur, küsürsüz. O da sənə söz deyirsən, ona söz deyirsən. Gör nə qədər şirin bir dənə söhbətdir. Bu məqamda Musa söhbəti dəyişdi. Allahla danışır, dedi, ya Rəbbəl aləmi, dedi, bəli. Dedi, o filan kəs var, ha. Dedi, hə, o filan kəs. Dedi, bəli. O kimdir elə? Dedi, nə olub ki? Dedi, nə qədər onun rəhmətin var sən, nə qədər onu çox istəyirsən sən. Söhbəti dəyişdi, gör necə çəkdi ona. Musa Allahla danışır. Söhbət dəyişildi, söhbət dəyişildi. O kimdir o elə? Kimi deyirsən, o bəndəni? Dedi, hə, nə olub ki? Dedi, o nə qədər çox istəyirsən sən belə? Ərşivin kölgəsi altındadır, böyükdür də söhbət. Dedi, hə, bilirəm, istəyirəm. Dedi, o neyini baxıda? Allah mövzunu dəyişdi. Dinə mənə neynəməyib. Nə edib, nə işim yox. Dinə mənə neynəməyib. Biz həmişə bu daxı sözümüz. Neynəyim, gedim çatım məqama. Dəyişin bu fikrimizi. Bir dənə belə sual verin hər nə xahiş edirəm. Neynəməyim, gedim çatım məqama. Mən də sənə cavab verim. Fulan günah var, onu eləmə. Özümə deyim. Neynəməyim, gedim çatım. Həmişə elə belə deyil. Hansı zikir, hansı ibadət, qardaş. Bu birlər yıxıb evimizi. Etməməli yedirik. Allahın cavabı. Dedi Musa. Dedi bəli. Ya Musa, ya Musa. Bu o şəxsdir ki, heç vaxt, heç vaxt Allah kiməsə neymət versə, ona görə sıxılmaz. Həsəd aparmaz. Allahın kimisə ucaltsa narahat olmaz. Kiminsə üstünlüyünə sıxılmaz. Həmişə sevinər. O məqam gətirdi, buna çatdırdı. Ki sən söhbəti saxlamasa, ondan sual versən mənə. Kəlimullahı çəkdim özünə. Çəkdi də o adam özünə. Bax, onun Allah dostlarının fikrini özünüzə cəzb eləmək istəyirsiniz. Həsəd aparmayaq. Nə qədər paxıllıq gəlib vücudumuzu biləcək, Allah dostlar bizə baxmayacaq. Heç baxan deyil. Uzaqlaşdıranda Allah bizdən o dostlarını yetirəcək. Əgər özünü danlaya bilirsən, həsəd aparandan sonra, mən düzələmirəm valla. Bir də bax, yox, deyirsən, elə yaxşı eləmiş. Belə yox. Danlamağı bacarırsan. Ayəsini deyim sizə. Lə uqsimu bi nəfsil ləvvamə. Allaha görünür, Allah necə and içirdi, and olsun o özünü danlayanlara. O danlayan nəfsə. Allah kim and içir, bilirsiniz? O cavan ki, o yaşlı ki, günah edib, keçib özün qırağda danlayır. Allah onun vücuduna and içirdi, and olsun bu şəxsə. Qiymətlidir mənim dərgahımda. Niyə yarab eləm, günah gelib, danlayır özünü. Danlayır özünü o. Danlamaq əgər səndə varsa, özü danlaya bilirsən, heç olmazı süb vaxtı, axşam vaxtı, qapı açıqdı. İnşallah macə olub biləcəksən. Çox rahatlaşırdım siz üçün. Heç kəs naimid olmasın burada. Mən heç vaxt çalışmışam, naimid eləməyim. Çətinləşdirəndə də gətirmişəm, gətirmişəm, axırda bir yolda açmışam. Siz şahidsiniz. Yolun dedim sizə. Əgər bu varsa xoş halıbıza, əgər bu bizi tərk edibsə, vəziyyət pistir. Bax, bunun adına deyirlər, nəfsul ləvvamə. Quran terminində nə olar, öyrənin bunları. Nəfsul ləvvamə. Qiyamət surəsində keçir bu ayə. Amma bu birdən aradan geçsə nə olar? Allah Quranda nə deyir? Deyir, qəd xabə məndəssaha. Kim bu nəfsi?
bu ləvvaməni, bu vicdanı, bu insanı danlayan nəfsi, ayəba, üstünə torpaq töksə, dəfn eləsə, həqiqətən o insan ziyandadır. O vicdanı öldürməyin. O vicdan var, məhkəmə, danlayır səni ya. Onun üstünə torpağı töküb bastırmıyor. O hakimi öldürmüyor, o məhkəmənin hakim olan vicdan var, onu torpağın altında bastırmıyor. Nə maraqlı kəlimə, dəssaha. Dəssa kəlməsi Quranda başqa ayədə də keçib. Biz hansı ayədə? Ayə budur, əm yədu suhu, fit turab. Ərəblər, bəzi ərəblər. Öz qız uşaqlarını, övladlarını, təkcə qız demir burada, öz övladlarını diri-diri torpağı qazırdılar, bastırırdılar. Bu ayə keçib orada. Yədussu, diri-diri bastırırlar. Həmən kəlməni Allah burada işlədib. Deyib, vicdanıvı, o diri vicdanıvı bastırma torpaqların arasında. Öldürmə onu. Həyifdir o vicdan. O səni danlayan vicdan. Olmaz. Xoş olsun o insanın alına ki, o insan bəli, danlaya bilirsiniz. Mən bir dənə belə bir yazı, bir vaxt məqalə vermişdim, yazı vermişdim, xütbəsini eləmişdim. Amma bugün sizə deyirəm, ümumiyyətlə bu məmləkət ki var, mövzu ilə bağlıdır ya. Ümumiyyətlə bir ölkənin, bir məmləkətin idarə olunması üçün üç şeyə ehtiyac var, üç orqana. Bir, qanunverici orqan, qanunlar çıxmalıdır, düzdürmü? İki, icraçı orqan, üç, məhkəmə sistemi. Bir ölkədən bunların üçündən birini götürür, o içində xaos yanar. Qanunvericiliyi yoxdur. Qanun yoxdur, nə olar? Qanun var, icra edən orqan yoxdur. Kim eləyər? Çox adam eləməz. Ya məsələn, məhkəmə sistemi yoxdur. Kimsə qanunu pozur üçün rahat da deyil, cinayət onsa tətbiq olmayacaq, cəza tətbiq olmayacaq. Bax, bu üçlük ki, sizə dedim, qanunverici orqan, icra edici orqan və məhkəmə sistemi Allah bu üçün də sənin vücudunda qoyub. Necə? Qanun verici orqan, ağıl. Amma ağıl tək başına deyil. Vəhi ilə birlikdə. Bunlar ikisi əl-ələ verib qanunları qoyur ortaya. Bəzi qanunlara ağıl deyir bizə. Bəzi məqamlar var, dayanır ağıl deyir, mənlik deyil. Vəhiyə ehtiyacım var. Ona görə Peyğəmbərimiz haqqında iki cür ayə var. Ayə 1. Çox ayə dedim, ama bugün eyb yoxdur. Ayə 1. Fəzəkkir innəmə əntə muzəkkir. Peyğəmbər, xatırlat insanlara. Xatırla nə zaman olur? Bilirsən, unutmusan. Məsələn, o zaman deyələm də, bax, elə bir gələm, bura sizə nə deyirəm? Xatırlatma edirəm. Qardaşlar, xaş edirəm, telefonu söndürün də, zəng gəlir axı, yorur bizi. Sonda nə deyirəm? Xatırladıram, az sizə. Xatırladığım mənası nədir? Keçən cümə demişik, sizə. Nəyin keçən cümə? Hər cümə deyirik sizə. İndi xatırladırıq. Söndürün, nə olar, qurban olum. O telefonun səsini aldın. Bu xatırlatmaqdır. Bəzi mövzular var, məsələn, o deməmişdik sizə. Peyğəmbər bəzi mövzular var, onu xatırlatmır. Onu gəlir, deyir. Ayə baxın, ona gördüm, iki cür ayə var Quran-ı Kərimdə. Yuallimukum ma ləm təkunu tə'ləmun. Bəzi mövzular var. Bəşər, onu heç vaxt sən bu ağılına tapa bilməyəcəkdin. O, Peyğəmbər sənə dedi. Deməli, ağılla vəhi əl-ələ verib birləşir, olur qanunverici orqan. İki, icra edici orqan. O nədir? Vicdan, daha doğrusu, o nədir? Əzm və iradə. Biz bəzi şeyləri bilirik, amma eləyə bilmirik. Düzdürmü? Bilirik qanun nədir, eləyə bilmirik. Bizim problem haradadır? Əzm və iradədədir problemimiz. Buna elmi dildə praktiki ağıl da deyirlər. Əl-əqlu hədisində deyim, Əl-əqlu ma ubidə bihir rəhmən və uqdisə və bihil cinan. Ağıl budur, səni ayağa qaldırsın, ibadə elətdirsin. Hansı ağıldır o? O əzm iradə. Deməli, bizim bəzi vaxtlar müşkülümüz o icra edici orqandadır. Biz icra eləyə bilmirik. Biz bu xütbənin funksiyası nədir? Bax, mən xütbə keçirəm, sizə funksiyası nədir? Baxın, xütbə sizə qanunları deyir. Nə olar, nə olmaz. Bir işi budur. Siz bura nə baxışla gəlmişsiniz, o maraqlıdır. Bəziləri xütbəyə belə baxır, elə o uçan xalça ki olurdu ya, belə deyə, eşidmişsə oxumuş, oturduğun üstünə getdi, aparır səni rahatçılıqla. Bəzilərin baxışı budur, uçan xalçaya oturdum, xütbənin danışıq, hər şey düzəlcə çıxıb yiyəcəm. Bir baxış da budur, xətib xütbəsi uçan xalçaya bənzətməyin, xətibin xütbəsini xəritəyə bənzədün. Sizə yol göstərir,
rahat olmayacaq. Durub əziyyət çəkməlisiniz, getməlisiniz. Nəinki elə qulaq astım, hər şey düzəldi, getdi. Deməli, bizim bəzi müşküllərimiz eşidirik, bilirik. Bəzi müşküllərimiz bilirik, o öz yerində icra edə bilmirik. Deməli, bir bəzi vaxtlar problem qanunverici tərəfdədir. Bəzi vaxtlar problem bu tərəfdədir, icra edici orqandadır. Biz bunu tapmalıyıq həyatımızda.